niyə görə eşidirsən? Nəcə babamı sakit mədə? Gözlə. Yox, Allah eləməsə siz siyədə qoyaq. İmanlasın. Gözlüyün. İndi burada gözlüyəm. Gözlüyün görə nə deyək? Ara gəlsin. Analar qəbula yazılıb, analar qəbula gəlməsi. Qoy oradan deyir, xəbər bilək ondan sonra. Biz 2 gün bundan qabaq da, bax bu svetofordan o tərəfə qoymadılar prezident tərəfinə getməyə bu valideynləri. Biz 2 gün bundan qabaq da aksiya eləmişik. Niyə icazə vermədilər? Belə bir söz demirlər, deyir ki, qəbul yoxdur. Və sizi bıraxmırlar burdan sonra? Qarajlarla formada gələnlərin hamısı prezident aparatının polis işçiləridir. Onları göndəriblər ki, onların heç birini yaxına buraxmayın gəlsinlər. Amma oradan yuxarıdan yer, burada da eyni söz, eyni mövzu. Əmir gözlüyü kimdənsə də qəbula da əmirlə gedirik. Ki, icazə versinlər, biz qəbula gedirik. Yoxsa bizi qəbul edən yoxdur. Qardaş, mən qəbula girən deyiləm, mən başına deyiləm. Belə belə daxmadı ki, doldu çəkdi. Mənim uşağımı nə gər, öydə, qumbarası, gülləsi olsaydı, şöbiyə gedəndə o oradan itirib gedərdi. Mənim uşağıma parmağı sal, gətir, mənim əmə güllə qor, onunla mənim balamı günahlandırma. Silah, mənim bəyi bilirəm, hər şey mənim bəyi qəşək bilirsiniz. Silahın haradadır? Sumqayıtda silah satırdılar, mənim uşağım gev silah alırdı. Deyir ki, nədir, mavin. Ağcınazarın mavini, deyir bəlkə küçədən tapıb deyir qumbaranı. Küçədən qumbara töküblər. Hə, yola töküblər, gedən dördə gedir. Neyir mənşan qumbara? Mənim uşağım, namaz qalan, oruç tutan, bir qarş qalan taftalamayan, neyir qumbaranı? İki körpə uşağa qumbara parırıb. Ölümə qəlsin, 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 Ölmək əsr. Müşfiq qalim, nə oldu indi? Bizə bir cavab verə, nə oldu? Yarım saatdir biz burada qışqır bağı sağlıq, yarım saatdir. Gedir, onu da yolu gedir, yoldan maşınlar altına sağlıq. Qəbul edib ki, nəyiniyir ki? Qəbul edib nəyiniyir? Qəbul edib nəyiniyir? Gedin. Haa, başımızın altına yastığı qoyur, gedir. Nəyiniyir qəbul edir? Hazır kömək edir. Bir, belə özümü öldürürəm. 22 dənə. Qətankilə xarişli zorlayı. Onda buraxma qeydə sözümüzü deyək. Mənim nəvəm, 3 körpə nəvəm var, qız balası. Atası onların məktəbini də görmədi. Kisi birinci sınıfa gedir, bir də məlim oya. Onların gözü yolda qalır. Bizim uşaqlarımızı buraxsın, qoy gəlsin ataları, balaların üstünə. Bu yeni ildə onlar da sevilsin. İl yarımdır bu yollarda qalmışım. Günahını subuta yedirsin, mən o çağın adını çəkdim.
2 gün gəlmirəm, gəlmirəm arxasında. Mənim oğlumun günahını sübut eləsin. Mən bunu istəyirəm. Günahını sübuta yetirsin. Görüm neylə, gürlə ilə, kumbara ilə mənim oğlumu nəşə ilə günahlandırmaz. Mənim oğlum qalmır elə şey. Görmür. Mənim oğlum günahlandırmaz. Özür istəyirəm deyəm. Ne olmaq? Kişini getir, kumla bura olmasın. Siz anaları verin. Billər. Biz yaşayıq, biz zəlil olmuşuz. Arxaya durmuşuz, sizə əl vurmur, xahiş edirik. Sizə əl vurmur, xahiş edirik. Artıq dərəcə xahiş edirik. Xanım, siz xahiş edirik, siz uzaqlaşırsınız. Siz əl vurmur, siz əl vurmur. Niyə icazə verir siz keçsin vətəndaşlar? Cavab verə bilərsiniz. Biz vətəndaş qəbul eləmirik. İcazə verin, biriniz gedək ora. İcazə yoxdur da. Niyə yoxdur? Niyə yoxdur? Yox, icazə yoxdur. İcazə yoxdur. Hər hansı özün dərdi. Xahiş edirəm. İcazə yoxdur. İcazə yoxdur da. Bu icazəni kim verir? Bu icazəni kim verir də? Gözlə zəhmət olmasa, sakit. Sakit gözləyin. Sakit gözləyin. Bir az səbirli olun. Deyəcəyik də sakit gözləyin. Niyə qışqırırsınız? Sakit gözləyin. İkinci gün də biz sizə qulaq astıq düzdür. İkinci gün qulaq astıq başqa bir şey eləmədik ki. Bəli. Və bu gün də bu gün ailələr üçün Gəncədən durublar gəliblər. Pulları var bunların. Səbirli olun. Səbirli olun. Üçüz mağaz bəncəni iki uşağa baxmalıyam, biri də çaparmalıyam, uşağımın yanına getməliyam, yemlaqdan bura gəlməliyam. Bura yemlaq 200 mağaz bəncəni alıram. Gözlüyün gözü nə gözlüyün? Bir il altı aydı gözlüyürüm biz sizi. Bir il altı aydı gözlüyürüm. Bir il altı aydı gəlinim xəstə düşüb, leykoz xəstəliyinə tutulub. Ali kəsirli uşaq. Siz bu anaların qabağını nətər belə kəssiz, nətər belə? Onların ahından qorxmalar olar. Siz anamız, bacınız yoxdur. O zaman gəlinlərin ahından, bu bacarlarının ahından. Bizim uşaqlarımız orada çürüyür axı. Buradan heç bu bacın heç yana gəlməyəcək. Zaman gəlinlərimiz ərsiz qalır. Onlar əmir verir də, deyir yaxınlaşın, yaxınlaşın. Buyurun, siz başlar çatlan olsaydı Gəncəyə çatlardı, Gəncədə daşırdı. Bizi ora getmək lazımdır, başa düşürsünüz? Bəsdirim də. Niyə tutmuşlar Yunisi? İl yarım axtarışda olub köyə Yunis. İl yarım axtarışda gəlirdi Yunis. Niyə tutmurdular? Ya bu polis var idi, siz niyə tutmurdunuz Yunisi? İl yarım Gəncədə gəlirdi Yunis. Əlim insanları belə günə gətirmiş sizi. Hələ indi deyəşir sizin uşaqlar Yunisi gizlədib, Yunisə dayaq durub, Yunisə iş durub qoşub. Hansı ki düşür qoşub, mənim oğlum getdi Yunisi görmüyor. O gedirdi, yarmaq çəkib Yunis hər yerdə gəzirdi. Yunis xəbər verdi da, getdi Yunisi xəbər verəni tutuşanmışsınız polis içəri. Çürüdürsünüz orada polis. İndi nə yaxşı gəlib tökülürsünüz. 2017-ci ildə Yunis Gəncə polisini vuranda gəlib tökülədiniz, vuraydı, tapaydınız onu. Bu qədər analar, bu qadınlar küçələrə düşməzdi. Onun da mitingi, aksiya olacağını hamısına deyilmişdi. Bütün sosial şəbəkələr də var idi. Niyə qarşısını almaz bu analar bu ilər göz yaşlıdır? Bəli. Təsdirə. Vicdan olsun, namus olsun, qeyrət olsun. Bu, Azərbaycan xalq bu anaların, bacıların, cavan gəlinlərin qeyrəti cəymalıdır. Orada yatan oğullar heç var, heç var. Bu analar, bu yoldaşlar küçədə yerməyə belə qoymurlar. Taksi ilə gəzdirən oğullar alıblar. Amma bu ilər olan analar, arvatlar küçələrə düşür. Siz kim şərəfsizlərdən üzvə-üz qalıb bilirsiniz? Bəli, bəli. Siz kimsiniz ki? Kimsiniz? Siz bax bu vətəndaşım, vətəndaşım gələn vətəndaşım. Öz xalqımızda, öz yerimizdə, öz yurdumuzda bizi qəbul eləyən yoxdur. Ta bu məmurlar nəyə oturur? O vəzifədə bu vətəndaşların hesabını oturmuşsunuz. O yuxarıdan tutmuş aşağıya kimi şəhidlərin qanını qohasına vətəndə oturmuşsunuz. Amma bu ilə şəhidin ailəsində davranışınıza da baxın. Ölüm olsun sizə. Mənim ərim yox, o nə tər qəbul edir? Belə şey olar. Tonlarla benzin verəsən, hər eləməsinlər. Biz bu yerdə burada dayının Qarabağda vuruşub. 20 yanvarda mənim yoldaşım 12 şəhərindən küllü miqdarda pul yığıb gedib o Paşa Zadəyə. O Paşa Zadəyə təhvil verib gedib ki, xalqıma kömək olsun. Onun şey deyib, bizi bu günə salırsınız. Ha, özləri elə.
Səmamlar var, bəzən məmurlar var, oturmaq istəyirlər. Resoda belə-belə fırlanırlar, o neysərlər. Bir dənəmdən yağlanırlar, amma bizim çapamız. Ay qadanam, prezidenti mən seçmişəm, mən yetmişəm, səz verin. Mən iki gün boyda valideyim seçib, oğlumuzun. İndi niyə bizi dəyəmdən? Villalarda gəl, yaşayırlar. Onda arxası var, yenə seçim olacaq. Onda mən gedib səs verəcəm. Mən iki gün boyda valideyim, heç bir səs verməyəcəm. Nə də zavallar verməyəcəm. Hamımızın qoldanadımızı qırıb. Mən seçdim o prezidenti, mən. O da prezidenti var. Hər bir vatandaşın prezidentiyim. Xeyr, heç bir qoldan var. Heç kimin prezidentidir. Gəlsin də, gəlin. Nə olur vatandaş özündür. Mehriban xanım gəlib Gəncəyə. Getdim ki, ay Mehriban xanım kim orada duran. Dedim, qəbul eləsin də, biz dərdimizdir. Niyə qəbul eləmirsin? Oradan ora gedir, oradan ora gedir. Və bu Gəncənin zulüm çəkənlərin üçünü sada qəbul eləsin. Buraxın da ərcaqlarınızı gəlsin, ailələrinə istəyir, yoldaşlarına sahib olsun. Məhli istəyir, 28 yaşında gəlin, mən nə qədər eləsin, o boyda madde özümüzü deyək. Nəsə bir iş gördüm mü? Bəli. Orada mütəmadi şəkildə işgəncə verilir. Siz yenicə, yeni seçilən ombudsmana rəhbərliyinə müraciət etmisinizmi? Təzəlicə, bəli, təzəlicə eləmişəm. Düzdür, hələ oradan xəbər gəlməyib. Amma bu 1-6 ay ərzində məktubları yəni, gətirmək istəmədim. Yəni, 1-6 aydır biz bax buralara, hər bir yerə məktub yazmışıq. İşə baxılacaq, baxılacaq. Baxılıq 1-6 aydır, bax biz bu küçələrdəyik. Məktub yazırıq. 1-6 aydır. Turbasını dəyəcək. Həyat yoldaşlarımla hədələyirlər. Yəni, olmadığında, yəni, bir dəfə bilirmişsiniz, sonra çoxdur şəkildə, yəni, onları məcbur edirsiniz. Məhkəmədə ifadələrini təqsib edir. Məhkəmə olmadığına görə, birinci məhkəmə ayın 7-sində olduğuna görə ifadələrini təqsib edəcək. Vəsadətlərimiz qəbul olunmur. İkinci gün biz baş prokurorda olduq. Deyir ki, bizə prokurorluğun nümayəndəsi vəsadət verir. Axı, vəsadətlərimiz qəbul olunmur, bir məhkəmədə verir. Bu qədər ailənin verdiyi vəsadətlər məhkəmədə qəbul olunur. Bizim verdiyimiz vəsadətlər məhkəmədə qəbul olunacaq. Ona görə heç verdikləri vəzləri inanmıram. Bizim uşaqlarımız ayı kəstirib gelmir, ayı kəstirib gelmir. Özürə, hüquqşünas gelib sədərəkdə satın çıxırdı. Ayı kəstirib gelmir. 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 Ayı Biz problemimiz olanda gələk bu prezidenti aparatında problemimizi deyək.
biz Azərbaycan vətəndaşıyıq. Ayrı ölkədən gəlməmişik. Biz nə istəyirik qadan alın? Biz sözümüzü deyirik. Biz sözümüzü deyirik. Biz sözümüzü deyirik. Gedək sözümüzü deyirik. Çıxaq da burdan alaq ki, əgər Azərbaycan vətəndaşıyıqsa, prezidentimizin iqamətgahı da oradırsa, prezident də deyir ki, bütün çıxışlarında mənim vətəndaşlarımı incitməyin, mənim xalqımı incitməyin. İncitməyin, gedək qoy sözümüzü deyək, kimsə qəbul eləsin. Yox, biz niyə qəbul eləyə bilər ki? Biz Azərbaycanın vətəndaşı da ölür. Dəfələrlə qəbul eləyik. Nə olsun, ey Sadiq müəllim, dəfələrlə eləsin. Şəhərə göstəriş verilib, indi də baxılır təkrar. Hər dəfədə eyni sözü deyək. Bir il 5 aydan təkrar araşdırma gedir, araşdırma tutarmadı. Əgər araşdırma, əgər araşdırma gedirsə, qoy, qoy vəzifədə olanları araşdırsınlar. Aqədə məkdaşlar sizi qəbul eləyir. Fuad Ələkər o, Fuad Ələkər yenə eləməlidir, yenə eləməlidir. Mən sana qışqırıram. Deyirsən qəbul eləyir, Ceyhun qəbul eləyir, Ceyhun istəmirəm, Fuad Ələkər o bu tələb. Dəfələrlə qəbul olur. Allahdan qorxmusunuz, başınızın üstə Allah var. Yox, qorxmusunuz ki, Allah sizin bəlanızı verər. Estağfurullah. Sabunçu məhkəməsində mənim oğlum qalxdı, dedi ki, möhtərəm hakim, xahiş edirəm, mənim sübutumu ortaya çıxart. Mən nə eləmişəmsə, mənim günahımı ortaya çıxart. Mən bilim ki, mən bu günahla yatıram. Mən bununla günahlandırmışam. Kameralar gətirir, 3 dəqiqə yalanan oğlan qoydular. Səncə qorxmayın, bu dəfə işləyəm. Cinayət gəlirlər. Qoruna qarşı silah, belə şey olur. Kameralarını döyürmüş. Çıxaqlar o kameralar. Çox qanunsuz şəkildə aparılır məhkəmə prosesləri. Bu hakimlər özə deyirlər ki, məhkəmə orqanı müstəqil orqan. Mən heç bu müstəqillik görmədim bu orqan. Heç bir müstəqillik yoxdur. İşkəncələr verirlər, hələ də özlərinə gələ bilərdir. 4 dənə polis gibi döyür, uşaqları çıxır, üzlərinə su verirlər, ayrılırlar, bir də döyürlər. Öz balanızı gözünüzün qabağına gətirmişsiniz. Anna qalqan edirlər. Balasının ailəsinin başına gəlir. Problemləri Sözümdən gedim mənim oğlum. Bir vətəndaş olaraq söz tapa bilmirəm ki, yəni bir səbəbi olar ki, prezident aparatı bizim evladımız kimi insan işləsin. Bu boyda məlum olsun. Azərbaycan vətəndaşının problemi olsun, ancaq qəbul eləməsinlər. Mən buna söz tapa bilmirəm uşaqlar. Ayıldım deyir. Bu nə deməkdir? Tualetin qabağında oldu. Ya ayıldım ki, tualetin qabağında. Bu qədər ölçüdür. 10 dəqiqə səbir olun. Səbir, gəlin evdə onların balalarına cavab verin, görüm səbirimiz çatacaqmı hər gün. Yox, biz istəmirik də başqa yerə gedək. Yəni dövlət qapısıdır, dövlətimizə sığınırıq. Dövlətə sığınırıqsa, dövlət bizim dərdimizə şərik olmalıdır, dərdimizə qulaq asmalıdır. Hara gedək? Əgər dövlət qapısı bizi qəbul eləmirsə, onda gedək ayrı yerə. Ona da razısınızmı? İstəyirsiniz günü gündən o qeyri təşkilatlar artsın? Gəlin, gedək Adriyan abi.
Yox, mən getmirəm. Ədliyyə Nazirliyinə keçirik. Çünki Ədliyyə Nazirliyində eyni ssenarini bizi qəbul edirlər. Dəftərin uşağını qoyur balaca xətlərlə yazır. Heç o xətti heç kim oxuya bilmir. Biz uşaq deyirik. Bizim hamımız, əksəriyyətimiz ali savadlıyıq. Əksəriyyətimiz ziyalı ailəyik. Bir il, beş aydır bizim başımız allada allada gətirib yerə çıxardırlar. Yaxşı olacaq, yaxşı. Nə yaxşı olacaq? Sabah məhkəməmizdir. 7 il ona iş verir, bindən belə nə yaxşı olacaq? Günahsız yerə 7 il iş verir. Yox, biri var günah eləyə, gedək günahının cəzasını çəkək. Biri var, mənim evladıma 18 il iş verir. 18 il, 2 gün ömrüdür. Mən 30 il evlad saxlamışdım ki, mən verim bu qulluq elədiyim dövlət mənim balamı belə eləsin. Ermənilər qabaq-qabağa qonuşmaq olur da? Ermənilər qabaq-qabağa qonuşmaq olur da? Odur. Demir ki, mənim vətəndaşlarımdır mənim arxamda duran. Ailəmizin en azad partiyasını gətirib o partiya biletlərini tulayacaq lisiyyət aparatına. Nə edirəm mən o partiyaya? Tam hansı partiyanı üzvsüz qeyd etdiniz? Yeni Azərbaycan. Ona görə bu gündəyik. Dövlətimiz bizə verdiyi hörmət budur. Qiymət budur. Biz nə istəyirik dövlətdən? Deyirik, günahkarlar, əsl günahkarlar tapılsın, cəzasını alsın. Bizim günahsız balalarımız azad olunsun. Yazılı vaxt bu boyda olmaz. Biz nə istəyirik? Biz nə istəyirik ki? Kancet verirlər, onu çağırıb oxumurlar. Zeynəb xanlar ama deyir, xaricdə gəlir. Astəfən Azərbaycanı. Deputatdır güya. Biz suyuqda donur baxı, biz də analar, sizin də ananız var elə gəlir və biz indi sizin düşünüz və biz uşaqlarımızı gəlmişik. Nə vaxtı bizi burada görsəniz ondan əliyik. Şəkərlə gəlir. 10 dəqiqə deyib, oca yarım saat. İşdən çıxmamağa görə gəldilər, uşaqların üzünə tutdurdular, həbs elətdirdilər. Elə də burada duran bu cavanların hamısı. İşlərindən azad olmasın, niyə gəlib kəsdirirlər bir anı, imkan vermirlər ki, keçəsək gözünlər. Orada olan haqsızlıq burada da, eyni şey, hələ gelsən eyni şeyə təkrar qarşılaşırsan. Oradakı şərəfsizlər, işdən çıxmamağa görə gəldik, ilk uşaqların üzünə durdur. Hacı ki, orada olmayasın. Yüzünə nə var orada? Həy, xəstə deyil. Bu otursun ki. Bakmasınlar günahına, bu kadar tərəfsizlik eləməsinlar. Günaha bakmasınlar, çünki yox, xalqımıza deyək. O xalqa sizlərin kim seçib, xalq seçib. Niyə bircə deyir durmur? Niyə, niyə gələk, o vəzirət var o. Gel toylərdə oxuyub, pul qazanasın da. Xalq arşısını, xalq eləyir, onları xalq arşısını. Xalq eləmiyib, sayılə gəl xalq eləyib. Kim eləyib? Pullu kişilər eləyib. Hə, pullu, orası bu. Bu xaldan gəldi. Xalq eləyib, nə xalq eləyib? Hamısını pullu kişilər eləyib, dey. Hamısının dalında murrar, murrar, məmurlar. Hə. Günahsız yerə içəri yatan evlatlarımızın arvatlar. Abdullayev, bu ne kimlərdir? Arvatlar da kef eləyib. Ona qalacaq bizə. Uşağa varsan bahçaya qoymağa, 200 manat pul istəyir. Uşaq bahçaya getməlidir ölü. Elə bilinir ki, cəmaat yatıb bir qulanda 5-5 ilə bildir. Hamı, millət bizi kimi zaman, hamının iç üzünü qəşək bildir. Kimlədir, kimlədir ölü. Yalandan bu qolda. Ama bu dan bulan kimdir? Ha bu bak. Deyir ki, oğlan açıldı. Bir dənə uşaq Azərbaycandan olmuş. Məhdud Azərbaycandan. Şəhər müstəntiqi deyir ki, şey, məmurların uşaqların tərbiyəsi sənin əslində yox. Sən orası. Şərəfsiz sən mənim əslimi tanıyırsan. Məmurların uşaqların hamısı gəlir. Xalam muharibədə, xalam tan qalıb verir. Dövlətə tan qalıb verir xalam. Deputat onu. Xalanın axılı idi. Şəhər yazıcı, həkim, profesor. Qardaşım, həkim olub. Neçə illərdir. Qardaşım, profesor.
professor olub, nə qədər uşaq tərbiyə eləyib, hara gedirsən qardaşımın tələbələridir. Mənim nəslim budur. Ən balaca, nəslimin ən balaca nümayəndəsi mənim oğlumdur. O boyda ali təhsilli, tərbiyəli, qanacaqlı, mərfətli. Gətirib onu eləyiblər terrorist. Mənim nəslim, gör ki, məmurların uşaqları tərbiyəlidir, bizim uşaqlarımız tərbiyəsidir. Allah onun belasını versin, versin. Bizim uşaqları belirləməlidir ki, bu uşaqların evi örtülsün ona. Hə, evi örtülsün. Bu uşaqların evi örtülsün. Bir para özünü öldürməyin. Bu Azərbaycan belə gəlib, belə də gedəcək. Elə səhər metroda uşaq eləyir. Gəlin, gəlin, gəlin. Axmaş. Azərbaycanda heç bax. Yox, bana onu nə istəyirəm mən? Azərbaycanda mən heç nə istəmirəm. Balamı versin, mən Azərbaycandan heç nə istəmirəm, heç nə gözləmirəm. Balamı versin, götürüm. Nədir, vətəndaşlıqdan da. İmtina eləyim, balamı götürüm, çıxım, gedim, başqa ölkədə yaşayım. Balamı versin, heç nə istəmirəm. Ermənistana. Heç nə istəmirəm, heç nə istəmirəm. Mən Rusiyada yaşamışam 25 il. Gedim, çıxım, gedim, vətəndaşlığından imtina eləyim. Balamı götürüm, gedim, başqa ölkədə yaşayım. Azərbaycandan mən heç nə istəmirəm, bura balamdan başqa. Nə var, nə pul, nə devlət, heç nə. Heç nə. Ta yandığından bilim sən nə? Bizi kim eşidir? Bizi gedir, bizi qəbul eləmədir. Yanma. Bizi hansı qapını döyürük, bizi qəbul eləmədir. Bizim tələbimizdən qulaq asan yox ki. Tələbiniz nədir? Tələbimiz azadlıqdır. Haqq ədalət, haqq ədalət, düzgün araşdırma. Biz Azərbaycan qadırıyıq, biz Azərbaycan millətiyik. Bizə kömək eləsinlər, bizim günahsız balalarımızı azad eləsinlər. Bizim balalarımızın günahı yoxdur. Biz bunu istəyirik, biz bunu tələb edirik. Hali heç nə yoxdur. Prezidentimizə tələb edirik. Prezidentimizə tələb edirik. Xahiş elədik, prezident xahişimizə maq. Yenə xahiş eləyirəm. Yenə yalvarıram. Mənim balamın işinə düzgün baxsınlar. Tələb edir ki, bizi balalarımız azad eləsin. İşinə düzgün baxsınlar. Haqq ədalətlə baxsınlar. Qanunla baxsınlar. Ölkənin qanunu var, amma hansısa məmurların ucbasına qanunsuz idarə olunmaz. Biz bir il gedib də aydır. Bakının küçələrindəyik, türmələrdəyik, yollardayıq, belə olmaz. Biz də əziyyət çəkirik, biz də bala həsrəti çəkirik. Biz də istəyirik ki, bu əziyyətimizə son verilsin, son qoyulsun. Ayrı heç bir şey istəmir, nə istəyə bilərik? Bilmirik yeniyə verək, bilmirik dərmana verək, bilmirik əlini paltarına verək, bilmirik boğazına verək və biz nə varıq, nə edək, hara gedək, dərdimizi kimə deyək? Xəstə atası var, xəstə anası var, iki körpə uşağı var, biz o uşaqlara baxa bilmirik, uşaq atasını istəyir. Uşaq ata nəvaziş istəyir, uşağın, o uşaq indidən atasız böyüyəcəksə da, o uşaq nə olacaq, savasız yox, o uşağın hərbi xidməti zəkləyə var, vətəni qorumaq var. Və belə, kim razı olar ki, bu uşaq gəlsin, belə bir vətəni qorusun. Olmaz.